Səyahətin anası bugün efirə çıxmaqdan və o həqiqətlə üz-üzə dayanmaqdan imtina etdi. O hadisənin tam mərkəzində olanı Krasnodar vilayətində tapdı. Sən orada Samarada xəstəxanada uşağı dünyaya gətirərkən o uşaq sənin qucağına verən qadını xatırlayırsan? Bəli, Mrs. idi. Həkimin çox qışqırdığını, səs-küy saldığını eşitdim. Qardaşı və yə atası, bilmirəm, iki kişi idi. Uşağı xəstəxanada kiməsə vermək üçün doktordan kömək istəyirdilər. Həkim elə bir ailə tanımadığını söylədi. Kişi xahiş edirdi ki, uşağı vermək üçün ailə tapana qədər uşaq və qadın xəstəxanada qalsın. Bir gün sonra dedilər ki, həmin kişi adam tapıb. Həmin kişi həkimə xahiş etdi ki, anaya uşaq xəstədir desinlər. Yazıbdı ki, qardaş ona hər şeyi açıqladı. Kim açıqlayıb? Sənə. Yox, valla. Təbriz, xoş gördük. Xoş gördük, xoş olamaz. Həmən xəstəxanada uşaq doğularkən çalışan bir xanımı, uşaqla bağlı bilən, bütün bilgiləri bilən bir xanımla, qısaca hələ ki mesajını mən deyirəm, uşağı xəstəxanada kiməsə vermək üçün doktordan kömək istədilər. Hətta övladı olmayan, uşaq istəyən ailə tanıyıb tanımamamızı soruşdular. Hər kəsin gözü önündə qadının üzünə zərbələr vururdu. Yalan söhbətdə onlar xoş gələm xanım. Mən bir dənə Dəryana orada olmuşam. Dərya orada, Dəryanın gözünün qabağında olub. Bir dənə səyahətə görə köməklik eləmişik. Uşağı qoyub banlisada mən Dəryana çıxıb gəlmişəm evə olsun. Yəni, nətər oldu? Bu məktubda yazılanların neçəsini səyahət deyir, doğrudur. Siz də uşağın sağlam olduğunu, amma ananız mənə demişdi ki, uşaq xəstə doğulubdur. Xoş gələm xanım. Səyahət qor deyirdim ki, liftdə məni döyüb. Liftə məni nə bilmə, uşağı götürüb qaçmaq istəyirəm, onlar hamısı yalan söhbətdir. Siz özünüzü heç mi günahkar saymırsınız o körpənin taleyində? Xeyr. O tibb bacısı 4 il uşağa özümü baxıb? Çünki o saatlarla içəri girdi, danışdı, mən çöldə qaldım. Tibb bacısı? Bəli. Həyat yoldaşı, həmən o sənin həyat yoldaşın var ha? Təriflədi. Ki ortada yoxdur indi. Heç bir telefonlara cavab edir. Səyahət onu müdafiə edir. Yoldaşım, birinci, ikinci. Orada bərabər getirir. İkinci. Mən inanmıram ona elə olsun. Onun belə əli olub səhət. Nə? Elə deyir. Onun əli olub. Deyir, o sənin qardaşınla. O özü deyib, mən bu uşağı istəmirəm. Xəstəxanaya da özü bilərək gəlməyib.